gün sizə Ramanıda ümumi 5 otaqların içində yerləşən 3 mərtəbəli gözəl, möhtəşəm yaşayışlı bir evi sizə təqdim edirəm. Əzizlərim, evimizin həyəti gördüyünüz kimi belə bar verən meyvə ağaçları növbə-növ. Həyətdə badam, karalyok, ərik, ən çox sevdiyimiz meyvələrin hamısından var. Gavalı, alma, bütün meyvələrdən var. Bəh-bəh-bəh, gördüyünüz kimi əzizlərim, sınava çayır. Demək olar ki, evimiz əsil. Necə? Bax, çox gözəl evdə əzizlərim. Həyətdə gördüyünüz kimi, həyət üçün sanozi. Həyətdə bax, beləcə əzizləyicilərim. Əldamı banka balan yığmaq üçün biz əldamı yerik. Burada birinci mərtəbədə cam balkon. Əzizlərim, evimizin sağına, soluna, fırlanmağa bax, belə gözəl yeri. İndi də əzizlərim gedək, evimizin içində tanış olalım. Əzizləyicilərim, material tanıyanlar hamısı görür ki, evimiz necə bahalı materiallardan işlənib, müvarlar mərvədi, həm də bahalı ağlaylardan işlənib. Mən bu evə çox bayıldım. Siz də yəqin ki, çox istəyəcəksiniz bu evi, hamının xoşuna gələcək inşallah. Əzizlərim, bu evimizin giriş hissəsidir. Bura qonaq otağı. Əzizlərim, qonaq otağına. Bəyəxsi dedim ki, bax, burada balkonumuz var. Baba, bax, bura xod var, maşallah. Elə gözəldir. Spazniyaqı, sərinliyi var ki, elə bir ki, yaylaqdayıq. Burada ailə yataq otağı. Əzizlərim, birinci mərtəbədə böyük qonaq otağı, ailə yataq otağı, bir də sanuzi. İndi əzizlərim, gedək evimizin ikinci mərtəbəsində tanış olan. Əzizləyicilərim, evimizin sənəti kubçadır. Qiyməti 285 min manatdır. Ona da qeydim ki, əzizlərim, ev əşyəylə da verilə bilər. Amma əşyəylə verilə qiymət dəyişim olacaq. Biz evimizin ikinci mərtəbəsində qonaq otağındayıq, əzizlərim. Görürsünüz, maşallah, mini şadlıq evidir. Allah toyu qismət eləsin, əzizləyicilərim. Pləkanlar hamısı mərmərdədir. Bura mətbəxtdir. Mətbəxtdən balkona çıxış var. Sanuzel. Əzizləyicilərim, hər mərtəbədə sanuzel var. Ümumilikdə evimizdə, həm mərtəbələrdə, mərtəbələrin əlavə ailə yataq otağında da, bundan əlavə həyətdə də ümumi 5 sanuzel var. İndi də gedəyin, əzizləyicilərim, evimizin 3-cü mərtəbəsində tanışmıraq. Gördüyünüz kimi, əzizlərim, yer hamısı istib oldu, pləkanlar mərmərdəndir. Bax, bura da evimizin üçüncü mərtəbəsidir. Üçüncü mərtəbədə qonaq otağı.
Üçüncü mərtəbədən balkona çıxış var əzlərim. Çox gözəl əzlərim, dosta qismət olası evdir. Bura ailə yataq otağı, ailə yataq otağından da yenə balkona çıxış var. Bundan əlavə ailə yataq otağından içində sanılır yenə. Əzizlərim, bir də bilmirəm qeyd etdim etmədim. Yəni ev çox rahat. 3 ailə yaşayacaqdı. Yəni 2 evli oğlu olsa rahat yaşaya bilər. Mətbəxdən də can balkona çıxış var əzizlərim. Yenə üçüncü mərtəbə üçün sanuzi, duş kabinası da var. Yenə burada bir yataq otağı. Əzlərim qeyd etdiyim kimi evin qiyməti 285 min manatdır. Bundan əlavə ev əşya, tam əşya ilə də verilə bilər. Çünki bu quxuna mebellərdir, qombidir, bunlara dəyilmir bildiyiniz kimi. İnşallah gəlib baxanda görəcəksiniz ki, həqiqətən ev tarifə layiq idi, çox gözəl evdir. Allah ananı da satana da xeyir versin.